kadar. Bəli, 0-0 biraz da burada rahat şəkildə Drake aldı. Və Hill da tərəf yenəndər. Burada Willian sərt daxil oldu. Team fight olacaq deyəsən. İçəriyə daxil olan bir oyuncu daha var ki, Jarvan ultisində Noob yaxalanıb və Noob düşür. Eyni zamanda Pantheon tərəfindən gələn bir ulti var. Velianın canı xeyli azdır. Səid içəriyə daxil olmağa çalışacaq ki, hələ ki buradan sadəcə qazanan tərəf 1-2 ilə radioaktiv tərəfidir. Timba'nın son saniyədə çıxa bildi. Çox burada geridə qaldı. Play for win əks tərəfdədir. 2-1 kill çıxartsa belə rəqibinin əmrəsi geciktilər. Nur da öz ultisini istifadə edir. Burada Velihan kill ala biləcəyimi? Zonya istifadəsi gəldi Səiddən. Səid buradan uzaqlaşmağı bacarır. Jarvan ultisi çox rol oynadı. Play for win rəqiblərini qovalamağa davam edir. Bir kill çıxartdı bu vəziyyətdə. Digər rəqiblərin üzərinə irəliləyirlər. Açılış da düşür burada. Play for win-dən uğurlu bir oynanış gəlir. Velihan da Navay arasında bir-bir. Simba'nın üzərinə irəliləyirlər burada. Simba'dan bir kombo gəldi ama Simba'nın burada böyük ehtimalla buraxmayacaqlar. Burada Simba düşür, uğurlu bir dive gəlir. Portda da bir fight var ki, 2v2 bir fightdır. Burada Lushin bir kill çıxartdı. Hətta ikinci kili çıxardı. Lushin'dan burada üçüncü kill gəlir. Mükəmməl oynanış. Play for win. İsə ultimate killini dalmağı bacarır burada. Komanda eyni zamanda komandaya doğru istifadə olunan uğurlu bir stand var ki, burada Revan'ın hədəfi olacaq komando. Bastalot digər tərəfdən Yasuo'nda. Post edib, post fight'a daxil oldu, bir rəqibini düşürür. Latif'in üzerine ilerleyir boss. Şunu da tuturmağı bacardı. Ultisini istifadə edir. Latif burada düşecek mi diye bakıram. Moon'un üzerine ilerleyirler ama burada turret'in olmaz tabii ki. Secret X ikilisini geriye doğru gayetmağa məcbur edir ama. Oho! Wow! Oynanışlar mükemmeldi Secret X tarafında. Rakan W'sun üzerine gelen bir Jarvan ultisi. Mükemmel bir fight Secret X tarafından ve... Anladılar ki bundan da bir heal istifadəsi gəldi sürət almaq üçün böyük ehtimalla və buradan uzaqlaşdı. Boss içəriyə daxil olur. Noise'in düşürtməyə çox yaxın idi. Moon burada mani olur ona. Eyni zamanda çox gözəl bir ulti gəldi burada Rakan'dan. Artıq maçı bitirməyə doğru hərəkət edir burada Secret X komandası. Bir ulti gəldi hal-hazırda burada Miss Fortune'dan Ghost'dan da uğurlu bir oynanış gəldi əslində ama yeterli olmadı. Yenə fight'a daxil olur boss. Double kill almış bir Kalypso var. Burada yaxınlaşana qədər Baron. Smite düzgün atılsa bana alacaktı deyirdim ki çok güzel bir fight başlangıcı ama Whipping Walk'dan mükemmel bir ulti. İlkten tutan bir hook var ki ardıca bir kill daha çıkır. Mükemmel bir ace geldi burada. Reddit bəli, indi artık içeriye daxil oldu. Ultisini istifadə etdi. Sirius'un biz düşürüldüğünü gördük. Rəqiblərin əhatəsindədir. Aquarius içeriye daxil olmuştu ki Jinx'dan gələn bir kill var. Bir ulti də istifadə olundu. Yenə tərəfində ama yeterli deyil. İlk üç...